Əbu Hüreyrə radiyallahu anhu rəvayət edir. Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. İnsanın oynaqlarının hər biri üçün hər gün bir sədəqə vardır. İki nəfər arasında ədalətlə hökm verməyin bir sədəqədir. Bir adamı öz miniyinə minməkdə ona yardım etməyin və yaxud da onun əşyasını onun miniyin üstünə qoymağın bir sədəqədir. Gözəl söz söyləmək bir sədəqədir. Namaza gedərkən atdığın hər bir addım bir sədəqədir və əziyyət verən bir şeyi yoldan kənarlaşdırmağın bir sədəqədir. Və hədisi İmam Buxari və Müslim öz səhih kitablarında rəvayət eləmişdilər. Həmçinin bu hədisin əvvəlində Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir, insan oynaqlarının hər biri üçün hər gün bir sədəqə vardır. İbn Abbas radiyallahu anhümədən gələn əsərdə deyir ki, insanın bədənində 360 dənə sümük və yaxud da oynaq vardır. Yəni, bu oynaqların da hər biri üçün hər gün bir sədəqə vardır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sizlərdən biriniz hər gün öz əzaları ilə sədəqə verə bilər. Necə? Hər subhanallah demək sədəqədir, hər əlhəmdülillah demək sədəqədir, hər la ilahə illallah demək sədəqədir, hər Allahu Əkbər demək sədəqədir və 2 rükət duha namazı qılmaq bütün bunların hamısını əvəz edir. Yəni 360 dənə oynağın verdiyi sədəqəni 2 rükət duha namazı qılmaq əvəz edir. Yəni bu da duha namazın fəzilətindəndir. Həmçinin hikmətdən odur ki, yəni namaz qılarkən insanın bütün əzaları iştirak edir. Həmçinin duha namazının da vaxtı bildiyimiz kimi fəcr namazından vaxtı çıxandan, yəni günəş çıxandan 10-15 dəqiqə sonra başlayır. Bir də zöhrdən 10 dəqiqə əvvələ qədər davam edir. Ən azı 2 rükət, ən çoxda nə qədər istəsək qıla bilərik. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim günün əvvəlində 4 rükət namaz qılarsa, Allah onu bütün günü şeytanın şərrindən qoruyar. Yəni bu da rəylərdən biri də odur ki, bu duha namazıdır. Həmçinin oynaqlar üçün hər gün bir sədəqə, yəni oynaqlar və yaxud da sümüklər bədənimizdə olan bu da Allahın bizə verdiyi bir neymətdir. Və bu neymətə görə də Allaha şükür eləmək lazımdır. Şükür də həm qəlblə olur, həm dillə olur, həm də əməllə olur. Subhanallah, biz bunu hər gün istifadə edirik. Hər gündəlik həyatımızın bir hissəsi deyə, bəlkə də biz bunun şükrünü unutmuşuq. Və yaxud da bu neymətə görə şükür eləməyi unutmuşuq. Ancaq subhanallah, baxsaq, məsələn, sən təsəvvür elə, oynaqlar tərpənmir və yaxud müəyyən oynaqları tərpədə bilmirsən və yaxud da insan müəyyən bir hissəsi iflic olub və yaxud da bədənin hamısı iflic olub. Yəni, bu cür şeyləri fikirləşəndə insan başa düşür ki, yəni Allah subhanət hala ona böyük bir neymət verib və bu neymətində şükür eləyir.